tamaşaçılar, hoş gördük sizleri İsrail İnternet Televiziyasında ve tabii ki bizimle hemsöhbet verişində. Yine de sizlerin görüşünüzü gelmişik. Hürmetli tamaşaçılar, artık bizi izlediğiniz kadar bilirsiniz ki, her defa bir çalışırıq ki, qonaqlarımız Azərbaycan mədəniyyətinə, ədəbiyyatına, incəsənətinə xidmət edən insanlar olurlar, değerli sənətkarlarımız olurlar. Ve bir çalışırıq ki, internet medyanın bize verdiği üstünlükdən istifadə edərək, onları sizlerle daha yaxından tanış edəyək, heç zaman unutmayaq ve verişimiz belə deyək, maarifləndirici ve eğlendirici xarakter daşıyır. Her defa olduğu gibi bugün de yeniden benim farklı bir konağım var ve ben büyük memnuniyet hissiyle istedim ki bugünkü hemsöhbetimi sizlere təqdim edin. Belirlikle benim bugünkü hemsöhbetim Azərbaycan Respublikasının xalq artisti, dövrətimizin, ölkəmizin tanınmış bəstəkarı, prezident qarşısı Eldar Mansurovdur. Eldar mənim, hoş gelmişsiniz. Hoş gördünüz. Sağ olun, hoş gördünüz. Necəsiz Eldar mənim? Çok yaxşı, şikayetim yoktur. Buna da bir şükür. Şükür Allah'a. Eldar mənim, siz burada sizde mən istedim ki, İlk olarak başlayalım bugün Azərbaycanın musiqisindən, ümumiyyətlə musiqimizə verilən dəyərdən və bəstəkarların bir çoxları qeyd edirlər ki, bugün Azərbaycan tamaşaçısının zövqü körlanıb, Azərbaycan tamaşaçısı ciddi musiqiyə qulaq asmır. Bir bəstəkar kimi sizin fikriniz önəmlidir. Ümumiyyətlə biz ciddi musiqi deyəndə nə nəzərdə tuturuq və həqiqətən də Azərbaycan tamaşaçısının zövqü körlanıb. Zövq məsələsi bələdir ki, mən deyərdim ki, Azərbaycan dinləyicisiyim. Cəmaatın həmişə gözü səhraq olur. Cəmaat həmişə özü yaşın üstünə ayıra bilir. Cəmaatın zövqü deyəndə ki, yaşı olur, yaş həm hər zamanda. Bugünkü zamanda əgər biz gəlişmişiksə, bugünkü belə bir deməli situasiya ki, bu günləri bizdə deyəndə ki, məsələn də elə bir səviyyə deyək ki, bizim sənətimizdə musiqi gedir ikinci plana, əgər gəlibsə, məsələn, yerli qalan, onun ətrafında olan şov, biznesə aid olan, yəni deyərdim ki, lazımsız şeylər irəli gəlib, çıxıblarsa, mən deməzdim ki, bizim cəmaatımıza görədir. Cəmaat yazılmayan üçün, cəmaata nə verirsə, nə göstərirsə, ona da baxır, onu məsələn dinləyir. Mən deyərdim ki, əsasən bütün bu, deyərdim ki, minuslar, hamısı bizim o televiziyalarda, radiolarda, sonra mətbuatdan, əsasən mətbuatdan gələn hamısı bir şeylərdilər. Yəni, onlar qızışdırırlar, sən cəmaatı məcbur edirlər, bilmən, otursunlar, dedikoduya qulaq asınlar. Məsələn, bir müğənninin sənəti ilə maraqlanırlar, bir müğənninin məsələ oxuduğu mahnının məsələ üstünlüyü vermirlər. Yəni ki, bugün qulaq asındır mahnısına, görür nə oxuyur, necə sözlərlə təəccüb edir. Oturur ancaq onun deməli, həyatından gedir deməli, orada müxtəlif epizodlar. Bu adam kiminə evlədi, kiminə boşaldı, neçə uşağı var. Mən buradan çıxdım, xaricdən getdi, o bir xaricə, orada getdi, filan klipi çəkdi, gəldi. Cəmaata belə bir şeylər anladılar. Ona görə mən belə bir şey düşünürəm ki, bizim cəmaatımızın zövqü həmişə olub, seçimi olub, yəni yaşını bizlər ayırə bilir. Bugünkü gündə cəmaatımızın, bizim dinləyicimizin, bizim tamaşaçımızın təqsiri yoxdur. Onlara bizim televiziya, radiolarımız, mətbuat nə verir, onlar məcburdur ona baxsınlar. Aydın da. Eldar mənim, bəs, bəlkə bu insanlar haqqı olaraq fərdi xarakter daşıyır bu sual, amma sizin fikriniz mənim üçün maraqlıdır. Ümumiyyətlə, bəs ciddi musiqi deyiləndə nə başa düşürük? Ciddi, siz hələ bilirsiniz ki, mahnı ciddi musiqidir. Hələ bilirsiniz ki, ya ki, cırpırt yazarlar, məsələn, ciddi musiqi adını qoyurlar. Hələ məsələn, baxsa ki, səs yığmana dinləmən ciddi bəstəkar. Bu musiqilərdən mən də yazə bilirəm. Yəni, bu musiqinin texnikası var, yəni ki, müəyyən biz bəstəkarlıqda oxuduğumuz dövrlərdə müəyyən texnikalar, keçmiş yəni, texnikaların, yəni sirrləri, bizim vədlərimiz öyrədir, vədlər, aratorika, sonaristik, katodika, boğuniyyə deyərdir, klasik, yəni üslubda yazma, bunlar bir də deyər ki, bizim mətbəximizdir. Bunlar, yəni ki, bu musiqinin nə üslubda yazma, nə necə yazmalıdır, məktəbidir bu. Sən məktəbi açıqsan ortaya qoyursan, mətrəx qoyursan ortaya deyirsən ki, mən müasir musiqi yazıram. Mən mahnı bəyənirəm, mahnı ciddi musiqi deyirəm. Bacarırsan, yaxşı musiqi yazmaq. Yaz yaxşı mahnı, Tofiq Quliyev yazdığı musiqilər ciddi musiqi deyirəm. Və yaxud Rauf Hacıyev yazdığı mahnıda, Cagir Cagirov. Hamısı ciddidir. Yəni ki, ciddi üstündədir. Ciddi münasibət var musiqiyə və ciddi olmayan münasibət var. İstəyirsən simfoniya, istəyirsən opera, istəyirsən sanata yaz, istəyirsən mahnı yaz.
Sən o mahnıyı ciddi yanaşmalısın, o musiqiyi ciddi yanaşmalısın. Ciddi yanaşmışsa, o musiqi cemaat tarafından kabul olmuşsa, deməli bu orada yaxşı musiqidir. Ondan başqa, mesela, neye göre deyirlər, mesela ciddi musiqi veya da, Tuhafi Kurevli kulağısırlar, Karakara gibi güzel baritindən musiqilerdir kulağısır cemaatımız. Hüseyin Berliyeli Məcnunlar kulağısır, Köloğlusuna gelip bakırlar kulağısırlar. Veya Fikret Əmirov simfonik əsərlərdə də qulaq asılır. Rauf Hacıyev, Cavid Cavidov, Emin Sarıtovmanlarla. Bunlar hepsi ciddi musiqilərdirlər. Yani ciddi münasibət lazımdır. Yalandan ciddi münasibət adı koymaq lazımdır. Ciddi musiqiyə və ya bilmemdən güngül şanlı mahni. Bacarırsan ciddi musiqiyə yazar, bacarırsan mahni yazgın. Edem Bey, musiqiyə ciddi yanaşmanın söz açmışam. Mən istəyirəm belə bir sual verim. Son dövrün, yəni müasir dövrümüzdə, əvvəlcə mənə gəlir ki, bəstəkarlar bəstələyirdilər, müğənnilər ifa edirdilər. Amma son dövrlər özləri yazıb, özləri bəstələyən müğənnilərimizin sayı çoxalıbdır. Ümumiyyətlə, buna necədir münasibətiniz? Bəstəkarlar artıq çox ehtiyac duyulmurmu? Bax, şöhrətə keçmişdə, yəni mən həmişə keçmişdən Kula Əskərov vardı bizdə, çox gözəl xanımdə idi, operada oxuyurdu və ümumiyyətlə xalq mahnılarında da oxuyurdu, çox yaxşı oxuyurdu. O özünün bugünə qədər çoxlu mahnılar qalıb. Bu adam özü bəstələyirdi mahnılarını, özü də oxuyurdu. Sonra cəmaat oxuyurdu o mahnılarını. Yəni, bax, bu şey eləndi. Məsələn, sonra sual nə idi? Ümumiyyətlə, bu müğənniləri özləri yazmaq məsələsi. Məsələn, bizim vaxtımızda, mən öz vaxtımla deyirəm, məsələn, təzə başlayırdı yaradıcılığımızda, biz yazırdıq mahnıları, musiqilərimizi göstərdik müğənnilərə və bədii şurada keçəndən sonra onları lentə yazdırıb, verirdik, radioya, sonra televiziyaya çıxardırdı. Yəni, bunu müqabilində biz müəyyən qalarlar alırdıq. Bu günləri belə şey yoxdur. Oxuyanlar da ki, toya gedirlər, nə qazanlar, hamısı cibinə qoydular, yəni ki, gəlsin, bəstəkardan mahnı alsın. Bəyən bir vaxt oldu bu şey. Müğənnilər özlərini geri eləyənə qədər gəlir də bəstəkar, yəni gəlir də bəstəkardan mahnı alırdılar, o mahnıları götürdülər, deməli, ifa edirdilər. Yəni elə mahnılar oldu ki, doğrudan populyarlaşırdı o mahnılar, özlərinin arasında çox, məsələn, belə populyar bir mahnılar. Elə mahnılar vardı ki, hə, alırdılar ki, gözə populyar olurdu, qutardı. İndi müğənnilər artıq mən belə deyərdim ki, pul verməməkdən ötürü, yəni ki, özləri üçün mahnı sifariş edirdikdən ötürü. Döndü bilsiniz, nəyə bildim? Qaba gedirdik dərsinin yanına, dərsiyə deyirdik, qaba parça dərsidir, bax, bu fasolda istirən bir balta, pəncə, nə bilim, və yaxud şalvar, və yaxud qadınlar, nə bilim, cürbəcür paltarlar var bu cürə. İndi götürüblər özləri, başlayıblər müğənnilər, əgər müğənnilərsə, başlayıblər özləri, həm dərsini edirlər, həm parçası tapırlar, kesirlər, tikirlər, düzəldirlər, yazdıqları da əlbət özləri kesib dikdikləri kimi olur elə. O mahnıların nə iki günlə, üç gün ömrü olmur. Amma bizim televiziyalar, radiyolar, baxırsan, bar bar bağlı ki, hit, nə bir popular, şiləgir, məndən nə. Şiləgir bir üstündədir. Bax, bugünə qədər şiləgir, Noktay Kuryev mahnılardır. Rauf Hacıyev mahnılardır. Emin Sabitov, Noktay Kazıman mahnılardır. Bugünə qədər dinlənilir. Toylarda nə ifa edirlər bizim? Ancaq şiləgirlər, ancaq hit mahnıları. Bax ki, hamısı köynə mahnılardırlar. Müasir bugün yazılan mahnılar heç bir ifa olunmur. Edem Bey, müsahibələrinizin birində qeyd edəmsiniz ki, mahnılarını satmıram, bağışlayıram. Bizim əksər qonaqlarımız olur, ədəbiyyat nümayəndələri, yazarlar, dramaturglar, onlar da müsahibələrində deyirlər ki, həmişə elə burada bizim məhsubədə də etiraf edirlər ki, kitablarımızı satmıraq, bağışlayıraq. Onda belə çıxır, Azərbaycanda elə biz bəstəkarlardan götürək, bəstəkarın başqa bir işi yoxdursa, onda deməli bəstəkar... İş o yerdədir ki, yazsaq, mən müstəqərdimə, belə bir hər bir şey deyəm. O müğənnilər ki, doğrudan müğənnidir, sənətkarlar, onlar heç bunu anlatmamışam, onları bağışlamışam. Yəni ki, adlardı deyəblər, deyəb, çoxşırıblar, sürəblər, nə bir yandıdır, nə zülkiyəsidir, nə ay günüdür, nə mananasıdır, nə mən nə bilim. Bu çıra bir şey de oxuyan, mübariz tarihi deyib, və yaxud var, fayda hayri. Yəni, mən bunları həmişə müğənni kimi baxmışam onlara, bunlar doğrudan. Mən də onlara bildim həmişə ki, belə tərəfim oldu, yəni nə barədə bu adamlar üçün bir doğrudan yaxşı oxuyanlar.
münasibətlərimiz də olub, bizim mənzil yoldaşlı münasibəti, yəni ailəvi münasibətlər olub, gedib gəlmişik birbirimizdə. Və ona görə mən dedim, gəlməzdim adamlar ki, mahnı plakla pul verdi və məsabını verilirdi. Mən onlara mahnı vermişim, bugünə qədər də bu adamlarla hər dəmin dəsə lazım olundu, mən onlara hələ belə verilə mahnıları. İndi də hal-hazırda baxıb, neçə illərdə, son deyəm, 15 ildir, mən deyəm ki, uşaqlara, gənclərə mahnıları bağışlayıram. Çünki baxıram, mən bu gənclərə, mən bunlara yazdım, ya. Bunlara efirə çıxmağa elə pul istəyirlər ki, mən onu otarlar, onlara deyib ki, sən mahnıya gördün, ver mənə pul. Deyəm, gələk götür, get, göz çıxardır, qarşı edirək, yoxsa yox. Efirlərdə hər bir üçün öz qiyməti, özü də ki, 500 manatdan, 1000 manatdan aşağı yoxdur efir qiyməti. Bunlar hamısı məsələn, bunlar efirə pullar verməlidirlər. Mahnıya da versə, bu yazıb, bax, şey işte, məlum olunur ki, bu neyinci ilə. Mən ona görə mahnılarımı əsasla bağışlamışam. Demirəm ki, satmamışam, satmışam mahnılarda. Mən bu ağır illərdə, 90-cı ildə, deyərdim ki, 2000-ci ildə qədər ən çətin vaxtlarında mən deyərdim ki, məni sağlıq oyunu heç yerdə işləmədiyimə görə mən məcbur olmuşam mahnılarımı satmamışam, dolarım. Çünki mən dövlət işində işləməmişəm, heç yerdə işləməmişəm hər bu illərdə. Çünki müstəqəldir, hər halda hər adam yaşamalıdır da, nəsə qiymətli çıxardır da, ayrı saxlamalıdır da. Amma o demək ki, yəni, özü kimlərə satmışam. Baxmışam, görürəm, imkanın adamlardırlar və yaxud kimsə gəlir, sponsoru varsa, onları satmışam. Onu da evə qiymət demişəm ki, onu da xoş gəlsin, mənə də xoş gəlsin, mən də mən necə deyim sizə, mənim ehtiyacımı da ödəsin onu. Elə mən, bəstəkarlardan sözüm düşmüşkən, mən bir şey də qeyd eləmək istəyirəm. Bu yaxınlarda bildiyiniz kimi Avroviziya mahnı müsabiqəsi keçirildi. Səhv eləmirəmsə, siz onun seçimlərində, Azərbaycan olan seçimlərində müsbət heyət kimi dəvət olunmuşsunuz. Belədir? Mən Avroviziya yox, mən dəvət olunmamışam. 2008-ci ildə keçirilən ilk müsbət 2008-ci ildə dəvət olunmuşdum, sonra burslarda iştirak eləməmişəm. Burslarda iştirak eləməmişsiniz. Sizcə nəyə görə hər il Azərbaycan xarici bəstəkarların mahnılarını üst tuturlar? Azərbaycanda həqiqətən mi o müsabiqə səviyyəli yazan bəstəkarlar yoxdur? Yox, bunun səbəbi nədir? Yoxdur, əgər o da bizim səviyyəmiz, əgər xarici yazanlar səviyyəsini dosyadır, biz də yazardır. Bizə və müraciət edən dəsət və biz o səviyyədə dövrük də yaza bilmirik. Sual mənə dövrük, kimdən ki o mahnıları sifariş verir, sualı onlara vermək lazımdır. Bilirsiniz, Azərbaycan bəstəkarlarını ömür boyu Azərbaycan bəstəkarları həmişə öndə gedənlər olublar. Hələ götürdülər, hələ deyərdi ki, Üzeyr Hacı görməsi də bizim bahanımızdır, masumuzu. Fikrə dəvirib, qara-qara, bunlar o boyda SSR-nin canında ən ilərdə gedən bəstəkarlar olublar bizdə. Ciddi müzik deyərdim mənə, mahnılardır, yaş mahnılardır olub. Sonra Tofiq Kuleyevi, Rav Hacı, bu adamlar kəndi. Bugün də yazanlarımız var. Mütəəssəf, bizə nəsə inanmırlar da. Bəs bayaq qeyd elədik 90-cı illərdə sizin bəstəkarlıq fəaliyyətiniz. Həmin dövrlərdə 90-cı illər Azərbaycanın tədricə müstəqillik qazandığı vaxtlar, bütün sahədə, incəsənətdə, ədəbiyyatda, mədəniyyətdə bir çaşqınlıq dövrü idi. Həmin dövrdə dövrlə müqayisədə, indirim müqayisə edək bəstəkarlıq sayəsində və bu günləri gənc bəstəkarlar sizin sənətdə gəldiyiniz o çaşqınlıq dövründəki fəaliyyətinizlə indiki fəaliyyətləri müqayisə eləsək, mümkündür müqayisə edildi. Heç mən istəmədim ki, bu iki gənc bəstəkarlar biz keçdiyimiz o dövrü onlar da görsünlər. Onlar bugün hamısı barmağı bağla batıb, hamısı yaşayırlar, hamısı görürlər, şəhər günlə günə gözəlləşir. Bunlar üçün bütün şəraitlər yaranıb, xaricə yollar açılır da. O vaxt 90-cı ilin əvvəllər belə döyürdü. Təkcə 90-cı ilin əvvəllər yox. Mən deyərdim, 80-ci ilin ikinci yarısından bu yana Azərbaycan deyəlim ki, ən çətin, ən ağır vaxtlar olur. Və biz həmin dövrdə yaşamışıq, həmin dövrdə işləmişik. Mən məsələn deməzdim ki, o dövr yəni ki, bizi elə sıxdı ki, biz yazırdıq. Yəni, belə baxanda ən çox mən hər şey yazmışam Vətən Pəhrəni imanları, amma həmin o dövrdə daha çox yazmışam Vətən Pəhrəni imanları. Çünki mən açıb, özümün asılı olmayan mənim daxilində buna tələbat vardı. Çünki mənim gücüm çatmırdı. Mənim açığım, nə yaşım, o yaşım, müharibəyə gedim, başlayam. Ya nəsə, başqa iş gəlmirlərdim. Sərətin mən ancaq bu işdə mən kömək eləməliydim. Və mən ancaq, mən musiqimi gəyə yazıydım. Və
Ve ben de o cocuğun muskular yazıp çıkıldı ortaya. Bu işi gençlere ben arzu ederim ki en çok günler olan hayatında olmasın. Olar bir günler çok yaşlı zamanda yaşayınlar yani. Özür görürsün, şehir günden güne çiçeği gelir. Çok imkanlar bu iki gençler çok asıl. Bizim mesela 90'ın evvelinde İngilizce darşanına gezirdi Azerbaycan'da. Cavan uşaklar hepsi Azerbaycan'ı darşıklar. Her defa bir sözler darşıklar ne de olurdu. Şimdi hala gidiyorsa hepsi İngilizce darşı, Nemesi darşı, Fransızca darşı, muhtemel dilleri darşılar. Bakırsan muhtemel dünyanın her yerinde mesela da muhtemel müsabakalar geçirdi, tedbirler geçirdi, oraları giyip geldiler. Bizim vaktimizde yok idi. Belki de bizim vaktimizde olsaydı, belki ben de gidip gelirdim, böyle çok müsabakalar. Eləmən, bir şey var mənimcə, siz bizim Rəşid Eybudov, Müslüm Ağabayev kimi karfeylərlə eyni dövrdə yaşamışsınız. Onlara mahnı vermişsiniz mi? Yox, mən o dəfələr mənə mətbuatda yazmışam ki, çox hayırsızlar. O da ki, onları duyur. Mən deyərdim ki, doğrudan bari baxan hayırsızlarım ki, nə Rəşid Eybudov, nə Müslüm Ağabayev, hamısının salam edir kim olub ki. Amma mahnı. Rıbaba Muradova, Şöhmet Ereşberova, Fatma Medeni, çok adamları tanımışam, görmüşam. Mesela almadı, vermedim mesela da. Arasında bir şey, bir hadise oldu. Yani ki Zeynep Hanım'ı zaten defalar mesela bir oyunu, o mahnım olsun, gelmişim. Başkaları yazıklar, ben de aldım mesela, gelmemişim. Mesela o düzdü ki Şöhmet Hanım size mahnı okumaktan emsal edeyim. Evet, birisi defalarından çünkü yazdı mahnını götürdü. Geldi. Dedim de Şükrü Tavistir'e okuyası. Bizim adamdı, evin adamıydı, gel bir adamdı. Şöyle yaşına geldi. Hoş nasıl korku, tutmadı o mani. Dedi sen hareket yazıverdi. Yazmaya öğren sonra geldi. Sonra ama ben oldu ki neçi defa özüm hastahanada görürdüm. Ben ona da yatırdı hastahanada her noktada. Şükrü Tavistir'i gördüm. Gedi geldi yine Şükrü Tavistir'i gördüm. Sen bana bak mani yazıcıysan. Diyorum Şükrü Tavistir'i hala öyle hala. Ama geri eləmiydim el işi, geri yazıydım. Mesela incidim bir defa ondan sonra ben yazmadım, gelmedim dalca. Ben de bir şey var, bir balaca bir olan bir tane sözü yazmadım ben de. Dost olsa, ne de olsa ben sonra gelmiyorum da ondan için. Aynen. Elan ailenizde söz düşmüşken günümüz görevli siz musikçi ailesinde doğup büyük başlaşmadı. Sizin bestekarlık bayramınızın ümumiyyətlə atanızın, ananızın təsirindən danışaq bir qədər. Şöyle dedi ki, ben biraz başka bir saatte gittim, yani ki piyanoçuydum, sonra da bestekarlığa giden de. Mesela adam benimle hiç danışmadı, yani ki bazı musiklere başkalarının fikirdiğinde ama benim hakkında şimdi dedi. Adamın benim hakkında düşündüğü ben anam verdiydi ki, atol hoşuna geldi filan şey veya hoşuna gelmedi dedi ki filan şey, ben de öyledi. Bak bu cüreyle. Ama ümumiyyətlə adam sözlerine belki atarım fəxr edildi ki, ben de yani, öz yolumu tapmışam, öz dəstiyyatımı tapmışam. Yani ki, başkalarına heç kimə deyelim ki, heç vaxtına yapsılamışam. Mesela çalışmam özümə, öz sözünü deyim. Ve yani, o vaxtı, elə mənə o vaxtlarla şey, yani ki, oyuna fəxr edelim ki, yani, atam beğendi yani ki ben yani öz tuttuğum görür ya. Bu çirinle. Anam da ki ben bütün musiklerimi birinci kulağı sanmayan anam olup her neyse ama biz de gece sahnesine iki de geldim işte geldim stüdyolarda mahnımı yazdım ben de geldim eve göre oturup gözlüyüm ben gelen kim dedi ki ham yatıp ben bu sen dedi bir daha koy yine kulağı sıkı ne yazmışsa koydum aynı defa ona kulağı sıkı o mahnı erkin dedi. Ya da deyildi ki, mesela hoşuna geldiydi resmini bir yerine getirdiğinden deyip bir tezden olsun, nasıl yapışma ya da beraber şeyler. Bak bu cümleyle, yani ki ben valideynlerim birinci öyle ben geldim ki, garajlara hem adım koyma, onlardan geldi teşebbüs ve diyelim ki, onların bir tanesi, yani bak bugüne kadar hisseyle, her gün yazılan bir şey, özümün hasta olarak beynimde fikirleşirem ki, gören adam bir hoş gelir diyorsa, Edemem, bestekarlık, bazı sənət sahələri var ki, məsəl üçün, müğənnilik belədir, düzdür, istedad var, səs var, okuya bilir, onun yanında təsir də önəmlidir.
bəstəkarlıq da Allah-u tərəfindən verilən bir vergidir. Bunun təhsili, ümumiyyətlə necə fikirləşirsiniz? Təhsili olmadan bu yaxşı sənət əsərləri ortaya çıxmaq mümkündürmü? Belə sözlə bəlidir. Amma sənət Cəbbar Qaryanın təhsili harada idi? Toylardandı. Seyir düşünüz ki, yəni yaşayın, Sadıq Cavadı bizdə təhsil məşhur Qurban Primo. O vaxtlar konservatoriya yox idi. Bu adam da konservatoriya öyrənməyiblər, dedilər, taralılar əllərini çaldılar. Bunlar qaval alıb əlində xanəndirə oxuyublar. Bax, budur, bir var ki, xalq yaraşıqlıdır, bir də gəl. Məsələn, mahnı düzdür. Məsələn, tuhaq, buraya təhsil alıb yazıb mahnıları. Bax, mahnılar bir nədə işləyir. Məsələn, Ələkbər Tahiyyəm musiqi təhsili, bilmirəm, olub, amma ki, həvəskər sayılır Ələkbər Tahiyyəm. Amma Ələkbər Tahiyyəm, məsələn, mahnılar olar da bir nədə yaşayır. Yəni, belə bir şeydir. Amma ki, ciddi musiqi, operadır, baletdir, sinkoniyadır, sanatadır, kvartetdir. Belə əsərləri yazmaq üçün mütləq təhsil lazımdır. Çünki sadəcə olaraq not kağızın qabağı qoyanda, Xarandaş əlində, Pozan əlində, not kağızı qabağında oturup gezi geyin, biləsən ki, haradan başlayırsa, haradan qutarasan, neyiniz yazasan. Yəni, hər alətin, hər musiqinin, hər frazası, hərəsinin öz yeri və hərəsinin yeri, biləsən neyiniz yazasan. Bunun üçün ancaq təhsil lazımdır. Mahnı ama böyle şeydir ki, mesela təsniflər, kim yazır təsnifləri? Mesela deyir, xalq mahnıları. Xalq mahnılarını o çəkişi, dəvrə vuran yox və yaxud orayla çöldə, nə bilim, otu, buğdanı yığan, onlar yazmıyorlar. Bu mahnılar da daha da bu musiqiçilər yazıblar. Kimsə olub o vaxtı ya sazda çalıb, aşıqlar kimi çalıb, oxuyub və yaxud kimsə tardan, kəmançı, davətə tutaydan çalıb bir hava. Xanəndələrdir, təsniflər xanəndələr yaradır. Rənglərdir, dərabətlərdir, oyun avuladır. Bunlar instrumentalistlər yaradır. Qarın çalandı, qarın çalandı. Əksər ama belə yaradır bu havalar. Eldar müəllim, bir daha təşəkkür edirik maraqlı müsahibə üçün. Çox sağ olun ki, dəyərli vaxtınızdan ayırdınız, gəldiniz. Bu günlər bizimlə bərabər oldu. Bizim üçün çox xoş oldu. İstərdik ki, sizin də həm bizə, həm də bizimlə həmsöhbət izləyicilərinizə son sözlərinizi alaq. Buyurun. Son söz mü olur bilər? Mənim son sözümə də deməyə qədər çox var. Amma ki, hal-hazırdır deyərlə, cəmatınıza xoş günlər arzu edirəm. Ruzulu, bərəkətli cilləri, masaların üstündə hər şeylər olsun. Ancaq bu şeylər arzu edirlər. Yəni, xoş gün belədir ki, insan ömrü də uzadı, onun keyfində açıq, babacı. Mən cəmatıma ancaq bunu istəyirlər. Təşəkkür edirik, çox sağ olun bir daha. Belə hörmətli tamaşaçılar, bu günlük daha bir bizimlə həmsöhbətin sonuna gəlib çıxdıq. Növbəti bizimlə həmsöhbətdə görüşmək ümidi ilə sağollaşırıq sizlə. Sağ olun, salamat qalın.